Heç şübhəsiz Ermənistanın ikinci prezidenti Robert Koçaryan gəlir. Onun haqqında illər əvvəl Rusiya mətbuatında yayılan bir iddianı olduğu kimi təqdim edirik. Əlavə edək ki, atasının Azərbaycanlı olduğu iddialarına Koçaryan heç vaxt münasibət bildirməyib. Rusiya sosial şəbəkələrində Ermənistanın keçmiş prezidenti Robert Koçaryan haqqında sensasyon faktlar açıqlanıb. Ermənistanın ikinci prezidenti Robert Koçaryan keçmiş Azərbaycan Sovet Sosialist Respublikasının Daşkəsən rayonunda anadan olub. Anası Asmik Sokratovna Daşkəsən rayonunun Şarukar kənd orta məktəbində riyaziyyatdan dərs deyib. Atası Məmməd Məcidov isə Daşkəsən rayon təhsil şöbəsinin müdiri vəzifəsində çalışıb. Onların necə tanış olduğu məlum deyil. Amma təhsil şöbəsinin müdiri olan Məmməd Məcidov sevgilisi Asmiki dərs dediyi məktəbə müdür təyin edir. Elə balaca Robert də məhz həmin vaxt dünyaya gəlir. Məmmədlə qeyri-rəsmi münasibətdə olduğundan Asmik oğlunun doğulmasını hər kəsdən gizlədirmiş. Robertin 2 yaşı tamam olanda onu Dağlıq Qarabağın Xankəndi şəhərində yaşayan qohumlarına verir. Bir müddət sonra Asmik o vaxtlar Daşkəsən Sosial Təminat Şöbəsində mühasib işləyən, bir qolu şikəst olan Sedraq Köçəryana ərə gedir. Bu nikah Asmikin Məmmədlə qeyri-qanuni münasibətini gizlətmək üçün lazım idi. Həmin vaxt Daşkəsən rayonunun birinci katibi Əli Süleymanovun da Asmikdan çox xoşu gəlirmiş. Bu səbəbdən Əli ilə Məmməd arasında gizli qarşıdurma başlayır və Əli Süleymanov Məmməddən 24 saat ərzində rayonu tərk etməyi tələb edir. Məmməd Məcidov onun tələbini yerinə yetirərək Xanlara, indiki Göygöl şəhərinə köçür. Əli isə gözəlçəsi Asmiki Daşkəsən rayonunun mədəniyyət şöbəsinin müdiri təyin edir və onunla qeyri-rəsmi yaşamağa başlayır. Az sonra Asmik rayon partiya komitəsinin ikinci katibi təyin olunur və 1988-ci ilə qədər həmin vəzifədə çalışır. Robertin necə və hansı şəraitdə böyüməsi ayrıca söhbətin mövzusudur. Amma ötən əsrin 70-ci illərin ortasında Azərbaycan Respublikasının rəhbərliyi Robert Köçəryanı Dağlıq Qarabağ Muxtar Vilayətinin Komsomol Təşkilatının birinci katibi vəzifəsinə təyin edir. Məlumata görə Robertin Azərbaycanlı atası Məcid dünyasını dəyişib. Onun məzarı hal-hazırda Göygöl şəhərindədir. Robertin ata bir qardaşları Mərdan, Pirxan və Elman bu gün də Gəncədə yaşayırlar. Bu sensasyon iddianı hələ də bugünə kimi təksib və ya təsdiq edən olmayıb. Dağlıq Qarabağdakı separatçı rejimin məşhur generallarından biri olan Qondarma Respublikanın keçmiş müdafiə nazirinin müavini Samvel Karapetyan. Samvel Karapetyan Qarabağın işğalında iştirak edən əsas şəxslərdən biri olub. 1962-ci ildə Xan kəndində anda olan Karapetyan 1988-ci ildən Qarabağda baş qaldıran separatçı hərəkatın fəal üzvlərindən olub. 1992-94-cü illərdə Şuşa, Laçın, Ağdərə, Kəlbəcər, Füzuli və digər rayonların işğalında yaxından iştirak edib. Azərbaycan ordusu Horadiz qəsəbəsini işğaldan azad edən zaman ağır yaralansa da sağ qalmağı bacarıb. 2016-cı ilin aprel döyüşlərində Karapetyan erməni qəsbkarlarına başçılıq edib. İddialara görə Samvel Karapetyanın atasının adı Cəmildir və o əslən Azərbaycanlı olur. Qarabağdakı əldə qayırma rejimin təhlükəsizlik xidmətinin direktoru, general-mayor Kamo Ağacanyan. Robert Köçəryan və Samvel Karapetyandan fərqli olaraq, Kamo Ağacanyanın atasının Azərbaycanlı olması təksib olunmaz faktdır. Ölüb-ölmədiyi ciddi suallar doğuran Qondarma rejimin separatçı rəhbəri Arayik Arutunyanın ötən gün yayılmış iclasının video görüntüsündə ABŞ ordusunun işarəsini üzərinə vurmuş şəxsin kimliyi bəlli olub. Bu şəxs Qondarma rejimin hazırki Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Kamu Ağacanyandır. Ağacanyan 1971-ci ildə Hadrut qəsəbəsinin Edilli kəndində andan olub. O, 2013-cü ildə Qondarma rejimin polis rəhbəri gətirilib. Paşinyanın 2018-ci ildə hakimiyyətə gəlməsindən sonra onun təzyiqləri sayəsində Qondarma rejimin o zamanki lideri Bako Sakyan Ağacanyanı istefaya göndərib. Daha sonra isə özünün xüsusi məsələlər üzrə nümayəndəsi təyin edib. Arayik Arutunyan terrorçu başı seçildikdən sonra isə may ayında Ağacanyanı hazırki vəzifəsinə gətirib. Ağacanyanla bağlı daha bir maraqlı detal onun atasının Azərbaycanlı olması ilə bağlıdır. Belə ki, onun atasının Azərbaycanlı olduğu və bu şəxsin 1988-ci ilə qədər özünü Kərimov Kamo Əkbəroğlu kimi təqdim etdiyi haqda məlumatlar var. Bildirilir ki, onun atası Əkbər Kərimov
erməni separatçılarının terror hücumları başlayarkən Qarabağdan ayrılmağa məcbur olub. Övladı Kamo isə erməni anası ilə qalıb və Kamo Əkbəroviç Ağacanyan adını götürüb. Kamo Ağacanyan Azərbaycanlılara qarşı terrorda aktiv iştirak edib və özünü erməni dayılarına sevdirə bilib. Bunun nəticəsində o yüksək vəzifələr alıb. Kamu haqda başqa məlumatı Qarabağ qayısı, keçmiş Xocavənd taborunun fəal döyüşçülərindən biri, Xocavənd rayonunun Axullu kənd sakini Ayxan Sadiq verib. Aktuallığını nəzərə alıb Qarabağ qayısının açıqlamasını nəzərinizə çatdırırıq. Hazırda Qondarma Dağlıq Qarabağın Daxili İşlər Naziri statusunda olan Ağacanyan Kamu Əkbəroviçi uşaqlıqdan tanıyırıq. O, Xocavənd rayonunun Edilli kəndindəndir. Bu məntəqə keçmişdə Hadrut rayonuna aid idi. Edilli ilə bizim Axullu kəndi bitişik idi. Axulluda Azərbaycanlılar yaşayırdı. Amma Axulluda məktəb yox idi deyə biz də Edilli orta məktəbində erməni uşaqlarla bir oxuyurduq. Həmin dövrdə bir yerdə oxuyanlar Kamonu yaxşı tanıyırlar. Kamu Ağacanyan 1988-ci ilədək sənəddə Kərimov Kamu Əkbər oğlu olub. Atası Kərimov Əkbər təmiz Azərbaycan türküdür. Amma Əkbər kişinin arvadı, yəni Kamonun anası erməni idi. Beləliklə 1988-ci ildə o, ata adını və soyadını dəyişib. 1989-cu ildən orta məktəb bitirdikdən sonra o, Kamu Ağacanyan Əkbəroviç kimi ortaya çıxıb və erməni quldurlarına qoşulub. Azərbaycana qarşı döyüşlərdə fəal iştirak edib. Elə bu fəallığına görə də sonradan vəzifələrə yüksəlib. Araşdırmamız nəticəsində bəlli oldu ki, həqiqətən 2013-cü ilin martın 25-dən prezident Bako Saakyanın əmri ilə Kamu Ağacanyan qondarma rejimin polis rəisi vəzifəsinə təyin olunub. Bu təyinata qədər isə Kamu Ağacanyan Ermənistan Respublikası Silahlı Qüvvələrinin 1-ci Ordu Korpusunun komandiri olub. Kamu Ağacanyan Ermənistan Respublikası polis rəisi Vladimir Qasparyanın əmri ilə asayişin möhkəmləməsinə görə medalı ilə də təltif edilib. Amma istər Rus, istərsə də erməni mənbələrində separatçı rejimin polis rəisinin atası barədə ətraflı məlumat yoxdur. O sadəcə Ağacanyan Kamu Əkbəroviç kimi göstərilir. 1971-ci ildə doğulduğu kənd isə Edilli yox, Uxtadzor kimi qeyd edilir. Çünki ermənilər işğaldan sonra Edilli kəndinin adını Uxtadzor qoyublar. Dırnaqarası qəhrəmanımız həmin kənd məktəbini 1989-cu ilə bitirərək 1991-ci ildən erməni özünü müdafiə dəstələrinə qoşulduğu, Qarabağdakı döyüşlərdə fəal iştirak etdiyi və 2004-cü ildə polkovnik rütbəsi aldığı bildirilir.